Ona göre de görülüyor ki bugün zafer kazanmış bir ordunun nümayəndələri kimi burada dayanmışız. Bura bizim dayandığımız yer de gurur yeridir, gurur mənbəyidir, şərəf layaqət yeridir. Çünkü bu qəhrəman oğullar illər boyu tapdalanmış, ləkələnmiş, şərəfimizi, layaqətimizi bizə qaytardılar. İtirilmiş qeyrətimizi bizə qaytardılar. Çünkü 28 il işğal altında olan bir torpağın əsirləri illərlə mənfur düşmənin əlində olub. Qızlarımız, gəlinlərimiz, analarımız, bacılarımız üzr istəyirəm ifadəmə görə ləkələnib. O ləkə bizim boynumuzdaydı, illərdir. Az yox, 28 il o ləkəni biz boynumuzda daşımışıq. Və hər zaman hərbi geyimdə biz harasa çıxanda bəzən insanlar bizə suallar verirdilər. Qarabağ nə vaxt alırsınız? Biz utanırdıq cavab verməyə. Və bəzən olurdu ki, hərbi geyim formasını belə geyinib çölə çıxmağa utanırdıq. Çünki boynumuzda bizim bir borc var idi. Qeyrət borcu, vətən borcu, namus borcu. Və şükürlər olsun, biz bugün qürurla dayanmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid verdik. Amma 28 il boynumuzda olan bir borcun öhdəsindən gəldi. Və bugün bu qəhrəman oğulların döyüşlərini bütün dünya dövlətləri bugünkü gündə araşdırmağa çalışır ki, elə bir çətin şəraitdə, elə bir çətin vəziyyətdə, istər hava şəraiti, istər o yüksək dağlıq ərazilər, soyuq, qar, bu oğullar necə tapşırığı yerinə yetirdilər? Oğullar ona görə tapşırığı yerinə yetirdilər ki, hər kəs boynunda olan borcu, vətən borcunu, namus qeyrət borcunu qaytarmalı idi. Burada artıq ölümdən danışmaq olmazdı. Burada ancaq borcu yerinə yetirmək lazım idi. Və bizim qəhrəman oğullar, talihin timsalında bütün qardaşlarımız, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Hamısı canla başla öz borcunu yerinə yetirdi. Ona görə biz bugün qürurla dayanmışıq burada və başımızı dik tutmuşuq. Hansı vaxtı ilə başımız aşağı gəzirdi həmişə. Və bugün biz bir hərbisi yoldaşları olaraq, bir Azərbaycan Respublikasının bir vətəndaşı olaraq, hər birimiz burada bir daha Talih qardaşımızın ruhu qarşısında baş əyirik, onun valideynlərinin, onun ailəsinin qarşısında baş əyirik.